Mən min əziyyətlə uşaq böyütməmişəm ki, taksi şoförünə verim. Təbrik eləyirəm, bu nə gecən xəbər oldu. De ki, Rəna səni istəmir. De ki, Rəna sevgi istəyir, var dövlət yox. De ki, Rəna taksi şoförünü sevir. Elə sizin xəstəxanada apres olunub da. Həkimi de ki, sevda doktor. Rəna yox desin, qutarsın, geçsin. Burada nə var ki? Deyib də, xeyri yoxdur.